Keçik növbəti spikerimizə səhniyə Azərsun Holdingin marketinq şöbə müdiri Zöhrə Həsənlini dəvət edirəm. Buyurun, xoş gəlmisiniz. Səs açıqdır. Bu klikırdı. Səs var. Salamlar hər kəsə. Əvvəla səsimdən dolayı üzr istəyirəm. Kiçik bir nasazlığım olmuşdu. Ümid edirdim ki, bugünə kimi keçər, amma keçmədi təəssüf ki. Bugün mən sizə marka elçilərinin əhəmiyyətindən danışacağım. Onların yaranmasına təsir edən faktorlardan danışacağım. Bunu oynadaq, Nahid müəllim, zəhmət olmasa. İstehlakçı tələbləri nələrdən ibarətdir və necə formalaşır? Yox, bir dəqiqə. Müasir dövrdə insanlar markalardan nə istəyirlər? Yox. Əsas odur, biz nə istəyirik? Biz nə istəyirik, qızlar? Rəna xanımda bu çaşqınlığın yaranmasına səbəb təbii ki, bu deyil. Qadınlar nə istədiyini çox yaxşı bilirlər. Sadəcə olaraq belə bir məqam var. Marketingin özünün təkamül prosesləri var. Sırf bu marka elçilərinin yaradılmasına gətirəm bu təkamül proseslərini nəzərdən keçirək deyirəm. Marketing 1.0 deyə bir anlayış var. Ümumilikdə bu marketingin sıfırları deyə bir anlayış var. 1.0-da əsasən Henry Fordun dediyi kimi siyah olmaq, yəni qara olmaq şərti ilə istədiyiniz rəngdə məhsulda, istədiyiniz rəngdə araba seçə bilərsiniz deyir. Burada söhbət məntiq nədən ibarətdir? Yəni adamlar bu dövrdə istehsalçılar var, məhsul var və istehlakçılar var. Burada əsas mərkəz, odaq noktası məhsul olduğuna görə, istehsalçılar nə istehsal edəcəklərsə, istehlakçılar onları alacaq deyə düşünürlər. Və həqiqətən də belə olur, çünki pazarda bir neçə istehlakçı var və istədiyi ürünləri sata bilirlər. Pazarlama, daha doğrusu marketing 2.0-da isə artıq kommunikasiyanın yavaş-yavaş inkişaf etdiyi bir dövrə gəlib çatırıq. Burada isə əsas mərkəzdə istehlakçılar durur məhz və ürün, məhsul artıq arxa plana keçir. Çünki rəqabət getdikcə artır, istehlakçıların sayı artır. Ona görə də fərqliləşmək və yeniləşməyin zamanı gəlib çatmışdır. Marketing 3.0-da isə artıq nə məhsul, nə istehlakçı, yalnızca insan əsas faktordadır. Nəyə görə insandır? Çünki biz bu ana qədər, marketing 3.0-a qədər məhsulumuzu tanıtdıq, istehlakçılara onun funksional faydalarının nə olduğunu çatdırdıq və zaman gəlib çatdı onlara emosional faydaları yaşatmağa. Emosional faydaları da yaşatmaq üçün məhz insanların duyğularını bilmək lazımdır, onların duyğularına xitab etmək lazımdır daha doğrusu və bununla da bitmir təbii ki. Bu duyğulara emosional, biz kommunikasiyalarımızda emosional faydaları insanlara çatdırdıqdan sonra bir də onlara təcrübə yaşatmağımız lazımdır. Yəni, istehlakçının kral olduğu bir dövrdə onlara hekayə anlatmamız lazımdır. Hər bir markanın hekayəsinin olması lazımdır. Bu hekayəni də kimlər anlatır təbii ki? Hekayəni marka anlatır. Markanın bunu anlatması üçün nə olmalıdır? Kommunikasiyanın qurulmasında marka şəxsiyyətinin əhəmiyyəti. Ayda, xəbər aparıcılar kimi danışırsın? Marka şəxsiyyəti insanların ağlında canlanandır. Marka şəxsiyyətinin yaranması üçün, yəni onun bir şeylər anlatması lazımdır, bir şeylər danışması lazımdır. Bunun üçün nə olmalıdır? Markanın bir kimliyi olmalıdır, şəxsiyyəti olmalıdır. Markanın şəxsiyyət olması üçün onun duyğularının olması lazımdır. Onun insanların duyğularına xitab etməsi lazımdır, onun dili olması lazımdır. Və nəticə itibarilə markanın şəxsiyyəti yaranmış olur. Marka şəxsiyyəti nə üçün önəmlidir? Markanın şəxsiyyəti olduğu bir vaxtda artıq çox rahatlıqla marka strategiyası, trade strategiyası, shopper strategiyası, satış strategiyası qurmaq çox asan bir işdir. Yəni, bir markanın bir dildə dediyi bir söz varsa, artıq rəfdə də eyni cür o təqdim olunacaqdır və sizə istər televiziyadan olsun, istər digital tərəfdə olsun, istər birbaşa məhsulla üz-üzə gəldiyiniz rəflərdə də olsun, eyni mesajı verdiyi təqdirdə artıq marka sizdən biri olur. Bunun önəmi nədən ibarətdir? Belə ki, biz təcrübədə yaşayırıq, hər hansısa bir markanın strategiyası tam olmadığı bir məqamda onun uzun dönəmli fəaliyyət planını hazırlamaq rahat olmur, çətin olur. Çünki müəyyən məqamlarda mütləqdir ki, burada axsaqlıqlar yaranır. Bu axsaqlıqların yaranmaması üçün nə etmək lazımdır? Təbii ki, markanın kişiliyini bəlirləmək lazımdır. Bunun üçün nə edirik? Marka istehlakçılarının
Yəni, insanlar da bu markanın nə ifadə etdiyini, onlar daha çox da biz qadınlara xitab etdiyimiz üçün qadınların bu markadan həm funksional, həm emosional gözləntilərini bilməmiz lazımdır. Bu gözləntiləri bildiyimiz təqdirdə və təbiidir ki, hər bir xanım sevimli olduğu markasını özü kimi görür və öz şəxsiyyətini o markaya yükləmiş sayılır. Yəni, bir marka tam olaraq mənim ürəyimə xitab etmişdirsə, deməli, o məndən biridir. Mən özüməm kimliyə gətirir. Çünki, məsələn, yemək bişirirəmsə, bu yemək bişirdiyim ingredientlər mənim seçimimdir və mən onlardan istifadə eləyirəmsə, demək ki, təcrübə etmişəm və təcrübə nəticəsində də onları seçmişəmə gətirməkdir. Marka şəxsiyyətinin məhz burada əhəmiyyəti ondan ibarətdir ki, o öz mesajını tam açıq şəkildə istehlakçısına verir və ona təcrübə yaşadır. Marketing 4.0-da dediyimiz kimi hekayə anlatmaq və təcrübə yaşatmaq çox önəmlidir. Növbəti addımız isə təbii ki, yəni mənim haqqımda. Bir dəqiqə, bir dəqiqə. Yəni mənim haqqımda. Və biz möcüzəli rəfiqələr. Möcüzəli rəfiqələri necə yaratdıq? Bildiyiniz kimi burada üç xanım var və İstehlakçı bazarı yalnız bu üç xanımın xarakterindən ibarət insanlar deyillər. Araşdırma nəticəsində çıxır ortaya ki, qeyd etdiyim kimi, hər insan özünü görmək istəyir ekran qarşısında, markanın kommunikasiyası qarşısında və bu mənəmi demək istəyir, görmək istəyir daha doğrusu. Və üç xanım, üç fərqli xasiyyətdə xanım mətbəxdə dənəyimlərini, təcrübələrini, özəl həyatda təcrübələrini, iş həyatında təcrübələrini bölüşərək qadınların əslində nələrə qadir olduğunu, nələr edə biləcəyini və həqiqətən də nə istədiklərini, bildiklərini çatdırmaq istəyir onlara. Möcüzələr rəfiqələrimizin bizim bu layihəni hazırladığımız zaman planımız, strategiyamız ondan ibarət idi ki, hər bir postu paylaşdığımızda, hər bir mesajı verdiyimizdə xanımlar artıq bu xanımların özlərindən biri olduğunu bilməsi lazım idi və növbəti addımda isə biz onlara marka yükləyib, onlara nə etmək istədiyimizi və strategiyamızı nədən ibarət olduğunu çatdırmalıydıq. Və bizim strategiyamızın əsas yerinə gəldiyimiz zaman isə dediyimiz kimi, bir xanımların mənimsəməsi üçün bu möcüzəli rəfiqələri onların içindən seçdiyimiz xanımlara və məhz həmin xanımların xarakterini yüklədiyimiz məqamlarda yaranan məsələ həqiqətən də uğurlu baş vermişdir. Nəyə görə biz buna uğurlu deyə bilərik? Çünki xanımların verdiyi feedbacklər, o digital məcrada aldığımız müsbət feedbacklər bizim doğru yolda olduğumuzu göstərir. Nə üçün biz bunu digital məcrada seçdik? Ona görə ki, əslində insanlar televiziya arxasında verdikləri feedbacklər çox rahat şəkildə olur, amma biz o feedbackləri ala bilmirik. Eyni zamanda yapılan bəzi araşdırmalarda xanımlar özlərinin olmadığı kimi davranma faktorları da, durumları da ola bilir. Sosial mediada isə yenə həmin bir səbəb yarana bilər bunun belə olması üçün. Sadəcə olaraq biz touch point yaptığımız zaman, yəni tam istehlakçının duyğularına, hisslərinə toxunduğumuz zaman onun əsl şəxsiyyətini, yəni əsl mənliyini ortaya qoya bilmə şansımız yaranır və bununla da biz məhz bunu başardıq. Möcüzəli rəfiqələrlə insanların həqiqətən də onlardan biri olduğunu çatdırdıq. Markanın insanlara nə qədər yaxın olduğunu, onlara nə qədər bağlı olduğunu, onların fikirlərinə önəm verdiyini çatdırdıq. Kommentlərimiz yəni olduğu kimidir və bizim burada əsas məqsədimiz insanlara təcrübə yaşatmaq idi. Təcrübəni biz necə yaşadırıq insanlara burada? Artıq yavaş-yavaş insanlardan aldığımız feedbacklər nəticəsində onları da bu işin içinə qatırıq və gələn feedbacklər əsasında insanlardan bizim içimizə qoşulması və
bu işin içinə daxil olaraq bizə getdiyimiz strategiyada dəstəklərini və bununla da nə qədər istehlakçılara, insanlara önəm verdiyimizi çatdırmaq istəyirik. Mən çıxışımı biraz belə sürətli elədim ona görə ki, zalda da insanlar boşalır, hər kəs acıdır, yeməyə getmək istəyir. Bir müraciətim olacaq, amma əsasən xanımlara olacaq müraciət. Sizə girişlərdə paketlər verilmişdi. Bu paketlərdə isimlər yazılıb. Zəhmət olmasa sizdən xahiş edəcəm xanımlar isimlərə baxsınlar. Amma alınmasa Aysel xanım, haradasınız? Könül çıxıb öz adınızdır. Yox. Kimin paketindəki adla öz adı üst-üstə düşürsə, var elə bir zalda insan? Siz? Var? Sizin adınız necədir? Görmürəm. Paketdən çıxan adlar. Yo, yo, adınız uyğundursa əgər, mən belə başa düşdüm, düzdürmü? Səsinizi çıxarın zəhmət olmasa. Var bu xanımda belə? Var, bu xanımda var. Da var. Qalxın zəhmət olmasa. Zəhmət olmasa ayağa qalxardınız. Belə təsadüf varsa qalxsın zəhmət olmasa həmin xanımlar. Qalxın ayağa zəhmət olmasa. Super, auditoriya da var idi. Mən düşünürdüm ki, olmayacaq. Əgər sizin də istəyiniz olarsa, biz təklif edirik ki, bu adı təsadüfən paketdə olan eyni xanımlar möcüzəli rəfiqələrlə bir bölümdə və ya bir neçə bölümdə birlikdə çarxda iştirak edə bilərlər. Sual cavab. Sual cavaba vaxtımız var. İstəyirsinizsə, bizim vaxtımıza hələ var. 3 dəqiqə ərzində suallarınızı ünvanlaya bilərsiniz. Sual yoxdur, belə başa düşdüm. Mən belə başa düşürəm ki, acımsınız, nahar vaxtına dönmək istəyirsiniz. O zaman buyurun, nahar fasiləsindən sonra bir daha görüşəcəyik.